Hər vaxtınız xeyir olsun dəyərli qonaqlar, dəyərli izləyicilər və Mənxanlar Meyevin təqdimatında gündəm Qaraqov verilişini dinliyirsiniz. Bizim bu gün tarixçimiz qonağımızdır və Şəfəq Məfsümovla biz yaxın 10-15 dəqiqə ərzində Heydər Əliyevin müasir Azərbaycan ordusunun quruculuğunda töfəsindən danışacağıq. Qeyd etmək istəyirəm ki, Şəfan Məfsimov Milli Azərbaycan Tarixi Muzeyinin Vətən Müharibəsi Fondunun müdiridir. Hər vaxtınız xeyir Şəfan bəy. Hər vaxtınız xeyir, xoş gəlmisiniz. Azərbaycan ordusu deyəndə Heydər Əliyevin rolu təbii ki, burada böyükdür. Vaxtı keçən Naçivanski kimi bir litseyin, hərbi litseyin demək olar ki, açılışına edən ümummilli lider gələcəyə hesablanmış bir addım atmışdı ki, növbəti mərhələdə Azərbaycanın öz ordusu olsun. Təbii ki, müasir Azərbaycan ordusunun quruculuğunda da Heydər Əliyevin rolu çox böyükdür. Bu istiqaməti istəyirsiniz, fikirləriniz çox. Çox sağ olun. Bildiyimiz kimi, hələ 70-ci illərdə Heydər Əliyevin hakimiyyətdə olduğu dövrdə cəmiyyətdə açılanı hərbi sistem təəsür edilməsi o dövr üçün çox çətin bir addım idi və Sovet rəhbərliyini inandırmağa bacaran Heydər Əliyev düşünürdü ki, bu dərnəci gələcəkdə Azərbaycanın milli hərbiçi kadrlarının formalaşmasına və Azərbaycan ordu heyətinin tam yaranmasına gətirib çıxaracaqdı və biz bunu artıq sonrakı illərdə də görə bilirik. Yəni düzdür, 1-ci Qarabağ savaşı adlandırılan dövrdə Azərbaycan əraziləri işğal altında olmasına baxmayaraq mask bu lisin biz müdafiəmlərini, onların zabitlərinin qəhrəmancasına vuruşmasını və torpaqlarımız uğrunda şəhid olmasını görürük. Eyni zamanda ərazilərimizin daha çox itkiyə məruz qalmaması da məhz həmin o zabitlərimizin qəhrəmanlığının sayəsindədir və qeyd etmək lazımdır ki, artıq Heydər Əliyevin 1993-cü il haşimetə qayıtdıqdan sonra 1994-cü ilin yanvarından düşmənin əks hücumlarının qarşısının alınması və onların geri otuzurulmasında da məhz həmin bu e, zabit kadrlarının çox böyük bir təsiri olmuşdur. Yəni Sovetlər dövründə düz Azərbaycan özü e, Sovet ordusunda kifayət qədər azərbaycanlılar vardılar və bunlar hamısı sadəcə 2-ci dünya müharibəsi illərində e, yəni müharibədən sonrakı kadr ehtiyatları idilər, amma buna baxmayaraq Azərbaycan özü e, özünə zabit kadr hazırlaya bilmirdi. Və məhz Cənqıxvansq adına hərbi liseyin Heydər Əliyev tərəfindən əsasının qoyulması, Sovet dövründə Azərbaycanın milli zabitlərini hazırlamaqla yanaşı, bu gün müstəqil Azərbaycan ordusunda formalaşmasında çox böyük bir təsir oldu və Heydər Əliyevin 1993-cü ildə hakimiyyətə qayıtdıqdan sonra Cəmfət Naxçıvan skadının hərbi istiqamətli müdaviimlərinin artıq e, Türkiyənin və dünyanın bir sıra aparıcı e, ali zabit məktəblərinə də e, yönləndirilməsi və orada xüsusi kurslar keçirilməsi, həmçinin beynəlxalq təlim və hərbi tədbirlərdə e, olmaları və hərbi forumun Ə, qış və yay kampaniyalarında iştiraki də onun göstərməyə əsas verdi ki, Azərbaycanın ordu quruculuğuna Heydər Əliyev çox xüsusilə həssas yanaşır. Biz ə, çıxışlarımızın birnə də qeyd etmişdik ki, Heydər Əliyev Azərbaycan ordusunun komplektləşdirilməsində, müxtəlif qoşun növlərinin yaradılmasında, ordunun maddi-texniki təminatının yaxşılaşdırılmasında, mənzil problemlərinin həll edilməsində, həmçinin ə, komanda qərargah və müşahidə məntəqələrinin yenidən qurulmasında orduya ən müasir silahlarla təminatı, təchizatının formalaşdırılması, belə deyək, hərbi arsenalın zənginləşdirilməsi, avtomobil parklarının yenilənməsi, hərbi geyimlərin diqqətlə yanaşılması, əskərlərin heyətinin ənənəvi qidalanmadan çəkinərək yüksək kalorili və sağlam qidalanma təminində, yeni hərbi hissələrin tikilməsi, mülki bazanın təsəssümləri hamısı məhz Heydər Əliyevin əsas diqqətindən biri idi və Təbii ki, bu işdə də orduda sağlam və şəffaf idarəetməni həyata keçirməsi də onun əsas həyata keçirdiyi əməli işlərdən biri idi və o düşünürdü ki, hərbi kadrlar milli olmalıdılar və hər dəfədə onlarda bunun üçün mənəvi-psixoloji hazırlığın olması, ordunun ə, zabit heyətinin elmi biliklərinin artırılması, onların ə, qeyd etdiyim kimi müxtəlif hərbi kurslarda və əli biliklərinin artırılması üçün dünyanın aparıcı ə, hərbi məktəblərinə ə, göndərilməsi və ə, NATO ilə də əlaqələr, əlaqələr o vaxtda bəli, həmçinin NATO ilə əlaqələrin ə, qurulması NATO-nun 1999-cu illərdəki Kooperativ Bestford əməliyyat kampaniyasında Azərbaycan zabitlərinin iştirakını da biz burada qeyd edə bilərik və o zaman Heydər Əliyevin həyata keçirdiyi uğurlu addımlardan biridir. Ə, xüsusi təyinatlı qüvvələrin 1999-cu ildə təsir edilməsi idi. Yəni Heydər Əliyev uzaq görəncəsinə bilirdi ki, ordu və qoşunundan başqa müasir dövrdə ə, orduların əsas ə, özəyini təşkil edən ə, xüsusi təyinatlı qüvvələrin olması çox aktualdır. Və bu xüsusi təyinatlı qüvvələr biz bildiyimiz kimi 2016-cı ilin aprel döyüşlərində düşmən əks hücumunun daramadağın edilməsində və eləcə də 2020-ci ilin tovuz döyüşlərində müdafiəsinin möhkəmlənməsində və 44 günlük vətən müharibəsində məhz bu aparıcı qoşun növünün çox böyük xidmətləri olması onu göstərir və qeyd etmək lazımdır ki, xüsusi təyinatlı qüvvələr ayrıca bir komandanlıq şəklində, yəni ə e, operativ idarəetmənin təşkil edilməsi və onların maddi-texniki te təminatının yaxşılaşması üçün ayrıca formullaşdırıldı. Amma buna baxmayaraq, Azərbaycandakı bir sıra güc qurumlarının özündə də məhz e, xüsusi təyinatlı qüvvələrin yaradılmasına başlandı. Məsələn, Dağ işlər Nazirliyinin E, daxili qoşunlar təsis edildi 1995-ci ilin mart ayında və daxili qoşunlar ölkədə ictimai siyasətin təmin edilməsi məqsədilə yaranmışdı. Amma daxili qoşunlar özünə də, yəni e, hərbi təlimləri heç də e, Azərbaycan milli ordusunun da hərbi təlimlərindən geri qalmırdı. Yəni ki e, tam peşəkar bir e, qoşun növü idi. Və biz bildik ki e, 44 gün vətən müharibəsində də daxili qoşunların və e, əməkdaşları da iştirak ediblər və qeyd etməliyəm ki həm bu daxili qoşunların tərkibində də bir ə rəsul təyinatlı dəstə formalaşdırıldı vəcə bunların adları da vardır. Bəbir, əqrəb və s. və ə, digər qoşun növlərində də biz bunu görə bilərik. Məsələn, Dövlət Sərhəd Xidməti Azərbaycan Dövlət Sərhədinin təhlükəsizliyinə ə, təminində əsas rol oynuyurdu və o əvvəllər Milli Təhlükəsiz Nazirinin tərkibində idi, sərhəd qoşunları kimi. Amma Heydər Əliyevin dövründə artıq sərhəd qoşunları dövlət sərhəd xidmətinin təmini adı altında çox ə, operativ idarəetmənin təşkil edilməsi və sərhədin təhlükəsizliyinin qorunması üçün yaradıldı və bu dövlət sərhəd xidmətinin də tərkibində çevik hərəkət dəstəsinin formalaşması da ə, məhz bu dövrlərdə də yəni gələcəkdə hesablamış addım var idilər və biz gördük ki, vətən müharibəsində də həmin dövlət sərhəd xidmətinin çevik hərəkət dəstəsinin üzvləri, məsələn, onlardan biri bizim çox yaxşı tanıdığımız şəhid Hüdayar Yusifzadə idi. Yəni bütün bunlar o, hamısı o, onu göstərir ki, e, gələcək planımız çox böyük bir hərbi e, quruçuluq işləridir. Azərbaycanın e, hərbi hava qüvvələri e, Sovetlər dövründə o qədər də güclü deyildi Hı -hı. və müstəqillikdən sonra Heydər Əliyev tərəfindən Azərbaycanın hərbi hava e, arsenalının formalaşması işlərinə başlanıldı ki, bu e, istiqamətdə Türkiyədən və Rusiyadan, həmçinin Avropa və Near East ölkələrindən, Fransadan e, hərbi hücum təyyarələrinin alınması, həmçinin hərbi hava məkanının müdafiəsini təmin edilməsi üçün İsraildən, Belarusiyadan xüsusi sistemlərin alınması məsələsi də gündəmə gəldi və bunun çündə təbii ki bu texnikaların idarə edilməsi üçün də zabitlər lazımdı və yəni ki peşəkar hərbiçilər lazımdı və bunların da formalaşmasına da məhz, e, bu dövrlərdə başlandı və qeyd etmək lazımdır ki məs e, bu e, hərbi kontingentin yəni çoxtərəfli olaraq inkişafı Məhəmməd Seyid Əliyevin uzaqgörənliyi nəticəsində əsası qoyulmuşdu və ə, Azərbaycanın hərbi hava qüvvələrinin 44 günlük vətən müharibəsində düşən ordusunu darmadağın etməyini biz görürük və biz birlikdə 44 günlük vətən müharibəsində ə, ə, əsasən ordumuzun üstünlüyü hava hücumundan Məli. oldu və buna əsasən biz pirosus uçan aparatlar, həmçinin ə, digər bujur qurğulardan Azərbaycan ordusunun şəxsi heyətinin məharətlə istifadə etməsi bu göstərir ki, müasir dövrdə yəni ordunun intellektual səviyyəsinin güclənməsi, yəni müasir informasiya texnologiyaları ilə təminatının yüksək səviyyədə və bacarıqla yerinə yetirməyə bilən kadrların olması idi. Və təəssüf ki, bu işlər hamısı Bəli, bəli. Məsələ də nədir? Üm lider Maddi-texniki bazanın möhkəmlənməsində ümumiyyətlə bu bütün ordunun sisteminin qurulmasında çox mühüm addımlar atıb. Onun ən böyük uğuru isə ondadır ki, kadr potensialının artırılması istiqamətində mühəndisləri görürdü, təlimlər, təlimlərə tapşırıqlar verirdilər ki, sər təlimlərdə iştirak edəsinlər. Həm ondan istəyirdik biraz danışaq və sülh məramlı məsələsinə də ə, toxunaq çünki çox həssas bir məqamdır və siyasi bir məqamdır. O sülh məramlı ə, ordunun gedib ə, digər ölkələrdə ə, sülh məramını ə, qoruması elə istəyirəm bu iki mövzuda toxunaq. Ə Bu vacib bir mövzudur. Ona görə ki, bu gün Azərbaycan ərazisi işğaldan azad edilibdi və Azərbaycan arasında Rusiyanın sülhərəmli qüvvələri var və ordakı ermən separatislərinin Azərbaycan cəmiyyətinə inteqrasiyası yolunda da işlər həyata keçirilir. Təbii ki, bu işdə Avropa Şurası ilə də görüşlər keçirilir. Və, amma bu bunu göstərir ki, Azərbaycan özü yəni sülhsevər bir ölkədir və onun ordusunun əsas məqsədi heç işte də başqa ərazilərin işğal edilməsi deyil, öz sərhədlərinin qorunmasıdır və öz dövlət təhlükəsizliyinin təminidir və biz bilirik ki 2001-ci ildən etibarən artıq Əfqanistanda, İraqda və ə, deməkli ə, Balkanlarda ə, müxtəlif hərbi əməliyyatlar həyata keçirilmişdi. Yəni oradakı cəhazi vəziyyətin əsılı olaraq və bu zaman artıq sonralar orada sülh məramlı missiyanın göndərilməsinə başlanıldı və Azərbaycan da şəxsi heyətindən ə, burada bil qruplar oldu. Azərbaycanın orada dəvət edilməsinin əsas məsələsi ondan ibarətdir ki, artıq azərbaycanlılar Azərbaycanın hərbiçilərin beynəlxalq hərbi təlimlərdə və düşərgələrdə çox uğurlu çıxışı və o, həmçinin dövlətimizin həyata keçirdiyi e, siyasi diplomatik görüşlərdə Azərbaycanın sülhsevər bir ölkə olması, e, eləcə də ölkəmizdə multikulturalis bir dövlət məm olması və onun formalaşmasını göstərirdi və bu baxımdan ə, böyük dövlətlərin xüsusilə NATO-nun ali idarəetmə heyətinin etimadını qazanan Azərbaycan ə, ordusu ə, bu cür beynəlxalq missiyalara seçildi və Əfqanıstanda, İraqda, Əfqanıstanda hava limanının, İraqda su anbarlarının və eləcə də Kosovoda digər mühüm obyektlərin Hı -hı qorunmasında da Azərbaycanın e, şəxsi heyəti oldu və bunun özü o göstərir ki, artıq Azərbaycanın o, ordusunun peşəkarlığına, onun e, belə deyək də siyasi təsir altında düşməməsini Hı -hı. göstərir və təbii ki, bu da ölkəmizin xarici siyasətinin bir konsepsiyası idi və bu hər bir Azərbaycanı üçün artıq qürur mənbəyidir. Yəni bir vaxtlar ərasə işğal altında qalan Azərbaycan indi öz ərazisini işğaldan azad edibdir və onun özünün peşəkar orducuları dünyanın müxtəlif təlimlərində və çərgələrində atsan qazanıblar və məhz bu gündə o sülhvaramlı missiyanı öz həyata keçirirlər. Biz azərbaycanlıların 44 gün vətən müharibəsində e, e, belə qısa vaxt ərzində beləc uğur qazanması da məhz bu cür peşəkar zabit kadrlarının və şəxsi heyətin e, sağlam düşüncəli olması, onlarda mənəvi ə e, psixoloji vəziyyətin e, daha güclü olması, gənclərin sağlam böyüməsi məhz e, Azərbaycanda ordu quruculuğu, ordu sistemi, hərbi nəzəriyyənin e, və hərbi doktrinanın olmasının e, əsasında baş vermişdir. Keçəsiz ki. ki, bunların da əsası 1993-cü ildən sonra mərhələli şəkildə ardıcıl olaraq qurulubdu ki, bu işdə də Heydər Əliyevin çox böyük xidmətləri olubdu və bu ispolu da davam etdirilir. Və təbii ki uğurla davam etdirilir çünki bu sağlam təməl əgər bu cür sağlam şəkildə davam etdirilməsəydi, indi biz hələ də ə, yəni ə, güclü ordumuz olmazdı. Amma şükürlər olsun ki vaxtı kən təməli möhkəm qoyulub ki indi də ə, Azərbaycan ordusunun ə, etdiyi hərəkətlər artıq dünya hərbi tarixində yazılıb və kitablarında belə yazılır ki, məsəl Şuşa Azad onlanda bizim ordumuzun m, apardığı ə, taktika artıq dünya hərbi tarixinə, dünya hərbi tarixi kitablarına həkk olunub ki, bu da dəsiklərə salınmı artıq. Bəli, yəni 44-cü Vətən müharibəsi zamanı Azərbaycan ordusuna həyətə keçirilən əks hücum əməddanı nəticəsində deməli ə, çox uğurlu bir kampaniya aparılmışdır. Belə ki, həmin əməliyyatlar nəticəsində heç bir dinc-sakin Azərbaycan tərəfindən həyatı itirməmişdir. Eyni zamanda ə, hərbi əməliyyatların aparılması zamanı tarixi mədəni abidələrin qorunmasına da çox diqqət yetirilir. Azərbaycan əsərlə heç bir e, də sakini bəli. ziyan vurmur və təbii. E, bundan e. başqa hərbi əməliyyatlar zamanı ekoloji terrorun olmaması da müşahidə edildi. Yəni məsələn, ə, hər hansı bir ə, iqtisadi infrastrukturun və təbii landşaftın qəsdən dağıdılması həyata keçirilmədi. Amma biz bilirik ki, Ermənistan ordusu bu çəkin kampaniyaya əl atırdı torpaqların yandırılması, əkin sahələrinə od vurulması, meşələrin qırılması, çayların kimyəvi bakteroloji silahla edilməsi, yəni bütün ə, hər bir cür ə, belə deyək ki, işləri əl atırdılar birinci Qarabağ savaşında. Amma um, Azərbaycan ordusu özünün ə, keçmiş olduğu hərbi əməliyyatlarda bunların heç birinə etməməsi, hətta Azərbaycan ordusunun hərbi əsirlərlə və dinc sakinlərlə ə, belə deyək ki, humanistisinə davranması beynəlxalq e, hüquqdan irəli gələn bir sıra konvensiyaları, istəniləndə Roma konvensiyası, istəniləndə Viyana e, konvensiyasını əməl etməsini göstərir. Bu bunu göstərir ki, Azərbaycan ordusu e, yəni militarist dağıdıcı e, başqa xalqları məhv etmək üzərində qurulmuyor, təkcə müdafiə xarakterlidir və daim rəhbərliyin və komandanlığın e, əmr və tapşırıqlarını hərbi plana uyğun olaraq e, hərəkət edirlər. Yəni ki, düşmən ordusu kimi terrorist deyil. Yəni və ordunun xüsusi intizam intizamı, onun geyiminin vahid forması olması, vahid taktika əsasında və müxtəlif müasir silahlarla maksimum dərəcədə ehtiyatla da davranması da onun göstərir ki, Azərbaycan ordusu dünyanın sağlam ordularından biridir. Necə deyirlər, düşməyi bazarır, vurmağı da bilir. Məs budur ordunun da formalaşması təbii ki, Heydər Əliyev tərəfindən əsasın qoyulmuş ordu quruculuğu, ordu konsepsiyası, hərbi işin təşkilidir ki, bu işdə də təbii ki, beynəlxalq təcrübənin daim öyrənilməsi və onun ə, hərbiyyə tətbiq edilməsidir. Və biz ə, 44 günlü vətən müharibəsində şəhid olan ə, şəhidlərimizin və müharibəçi silahlarımızın vətən müharibəsi fondunda qorunan sənədlərlə tanış olanda bunu görürük ki, dünyanın aparıcı elit ə, döyüş birləşmələrində Azərbaycan bizim bu vətən müharibə şəhidlərimiz iştirak ediblər. Yeteniyanın ən bahalı snayper kurslarında, paraşüt kurslarında, uzağa tullanma, su altında qalma, yəni elə bir hərbi təlim yoxdur ki, orada Azərbaycanlıların iştiraki mümkün olmasın. Pakistan, Almaniya, Fransa, Çin kimi e, ölkələrin ən ağır hərbi təlimlərini Azərbaycanlı hərbiçilər çox uğurla başa vururlar və də, bu gündə e, bu prosesdə Azərbaycanlı hərbiçilər e, daim öndə olurlar və onlar belə deyək ki, NATO-nun e, beynəlxalq standartlarına əməl etməyə maksimum dərəcədə çalışırlar. Çox təşəkkür edirik sizə Şəfa Məhəmmədov olun. varlığını gəldiniz. Səbizi məlumatlandırdınız. Biz də sizə işlərinizdə uğurlar arzu edirik. Və qeyd etmək istəyirəm ki, gündəm Qarağov belə şəkildə bunla da yekunlaşdı. Siz SSCBFM dinləməkdə, həmçinin bizi izləməkdə davam eləyin. Sağ olun, sağ olun, qalın.